Qiyməti nə qədərdir, bilmirsiniz? Qiyməti hardasa 1300 manat olar. 1300 manat. Aa, deməli 1300 geyim. Ayaqqabıya baxaq Arzu xanım. Oy maşallah, sizin boyunuz neçədir? Mənim boyum 1.55. Neç, ayaqqabı nə qədərdir? Ayaqqabı 350 manat. 350 yazırsınız da yəqin. 1650 manat. Mən yazıram burada. Bax, burada nə var? Bu bijuteriyadır yoxsa brilliantdır? Brilliantlardır canım. Neçəyədir bu brilliantlar canım? Neçəyədir? Çünki burada üzüyü də var. Yaxından bir göstərin. Aha. Qiymətləri bunu mən çoxdan almışam, amma təxmini yadınızda deyil yəni. Olar da, nə bilim, haradasa 4000, 5000 manat olar. 4000? Elə ikisi bir yerdə 4000. 5000. Ha, ikisi bir yerdə. Hə, elə olar. 5000. İndi heç deyin zəhmət olmasa arzulara bağlı. 6650 manat. Arzu